Bismillah, elhamdülillah və səlatu və salamə alə rasulillah və bəad. E, müslümanlar arasında son vaxtlar bir mövzu müzakirəyə çıxarılmaqdadır, müzakirə olunmaqdadır. Halbuki ehtiyac olmadığı halda, zərurət olmadığı halda müslümanlar bu mövzu üzərində bir-birini ittiham etməkdədirlər. Türkiyədə də bəzi dəvətçilərin bunun üzərində bu haqda danışması ilə Ərəb sohnu kimi səmanlar ixtilafa düşüblər bu barədə. Mövzu nədir? İmam İbnə Həcər Əl-Əsqalani Rəhiməhullah və İmam Nəvəvi Rəhiməhullah aşarı bidətçi olublar, yoxsa əhlüsünnətdən olublar? Bəzi kəslər onların aşarı olduğunu, sırf aşarı bidətçi olduğunu, bəziləri isə sırf sələfi əqidəsində olduğunu iddia etməkdədirlər və bunun üzərində bir-birlərini ittiham edirlər. Və bunun üzərinə o qədər suallar gəldil ki, hiss edirsen ki, artıq bu mövzunu müsəlmanlar əməlli başdı gündəm etməyə başlayıblar. Və bu barədə Allahın izniylə özümdən heç bir şey danışmayacam. Və bu barədə e, müasir alimlərdən, şeyxlərdən Şeyx Fəllah Məndəkar və Şeyx Əhməd ibn Ömər Əl-Hazmi Hafizallaha verilən bu barədə sual verirlər və onlar buna açıqlama verirlər. Şeyx Fəllah Məndəkar əqidəs haqqında bir bilgim yoxdur, amma ən azından isim və sifət dərhudində sırf sələfi ictiadında olduğu bəllidir. <coughs> və Şeyx Fəllah Məndəkar buyurur ki, bunu bilmək üçün bilmək lazımdır ki, əşarilik nədir? Əşariliyin təməlləri nədir? Əşariliyi 3 təməl əsası var. Kimin mənheci bu 3 əsasə söykənərsə, o əşaridir. Yəni bir kəsə bu 3 əsas cəm olmadıqca əşari deyə bilmərik. Bir kəsin əşari adlandırılması üçün bu 3 üç əsas cəm olmalıdır. Bunlardan birincisi nədir? Təqdimul aqlə alə nəqlə. Əqli nəqlin önünə keçirmək. Mütləq olaraq onlar əşarilər əqlin nəqlin önünə keçirərlər və bunu vacib görərlər. Allah və Rəsulundan bir dəlil gəldiyi zaman onu əqlə yönəldərlər. Əgər əqlə yatarsa qəbul edərlər, əgər yatmazsa ya onu o hədisi mərdud deyərlər, o hədisə mərdud deyərlər, onu radd edərlər, hətta sənədi səhih olsa belə. Ya da ayəni əqillərinə uyğun təvil edərlər. Məsələn, əşarilərin alimlərindən olan Fəxrəddin Razi İsim və sifət dövrü haqqında buyurur ki, Allah həzə vəcələn ism və sifətləri haqqında gələn nəqlələr məcazidir. Bir sifətin 8 və ya 9 mənası olur. Ona görə də Quran və sünnədə gələn bu nəqlələr nədir? Zənnlidir. Əql isə qətidir. Əql qətidir. Həmin Quran və sünnədə gələn nəqlələr isə zənnlidir. Onun əqli qəti olanı, zənnli olanın önünə keçirmək vacibdir. Əqli nəqlin önünə keçirmək vacibdir deyir. Aşarələrin ikinci təməl əsasları nədir? Təqsimə an-nəqli ilə qisməyin. Nəqli hadisləri 2 qismə bölmək. Yəni Quran və sünnə ilə gələn xəbərləri 2 qismə bölərlər. Mütəvatir xəbərlər və əhəd xəbərlər. Və əhəd xəbərləri əqidə, ictihad məsələlərində əslə qəbul etməzlər. Yəni bir ravi yolu ilə gələn hədisləri əqidədə qəbul etməzlər. Əhəd hədis nədir? Yəni məələ miyabılul mutevatis. Mütəvatir səviyyəsinə çatmayan hədislərə əhəd hədislər deyilir. Yəni bu mustalahul hədis elminə aiddir. Əhər hədislər yəni 3 qismdir. Var məhşur hədis. Məhşur hədis nədir? Mə ravahu səlasə və aksərə. Və lm yabləğə təvatür. 3 və yaxud daha çox ravinin Rəvayət etdiyi hədisdir, ancaq mütəvətir hədis səviyyəsinə çatmayıb. 2-ci növü ahad təsrin, 2-ci növü aziz hədisdir. Mərawah islanə faqət. Yəni yalnız 2 ravinin rəvayət etdiyi hədisdir. 3-cü qarif hədisdir. Mərawah vahidun faqət. Yalnız 1 ravinin rəvayət etdiyi hədis. Bunlar ahad hədislərin növləridir. Aşarılar belə hədisləri əqidədə dəlil olaraq qəbul etməzlər. Belə hədisləri yalnız fiq məsələlərində qəbul edərlər bu ikinci təməl əsasları. 3-cü təməl əsasları nədir? Zahirini zahirindən çıxarıb təvil edərlər. Yəni hansı əşari kitablarına baxsanız, bu 3 əsası görəcəksiniz. Məsələn, Er-Rəhmanu alal-Əşə steva. Rəhman Ərşə istiva etdi ayəsi haqqında dedilər ki, istiva demək şirkdir. Zahiri mənasını qəbul etmək şirkdir. İstavlə olarak yorum verdilər. İsteva sözünü istola, istila etdi <coughs> yorum verdilər. Ona görə İbnə Qayyim Rəhiməhullah, Yahudilərin nun hərfi ilə Aşarilərin ləm hərfinə bir-birini oxşadır. Allahu Teala Bəqara surəsində Yahudilər haqqında buyurur ki: "Və qul nədkhulu hazihi lqaryata fekulu minhə heysu şe'tum ragadan və dkhulu babə sujadan və qulu hittatun nağfir lakum xatayakum." Üz onlara dedi ki, bu kəndə daxil olun və ondan istədiyinizdən yeyin. İstədiyinizdən yeyin və səcdə qapulardan səcdə edərək səcdə halında daxil olun və deyin: "Hittatun. <coughs> Bizi bağışla." Sonrakı ayədə isə Allah həzə və cəllə buyurur ki: "Febaddala llezina zalemu qawlan ghayr allazi qila lehum." Zalimlər onlara deyilən sözü başqası ilə əvəz etdilər. Onlara deyilmədik şəklə başqası ilə əvəz etdilər. Yəni hittatun sözünü hintatun sözü ilə əvəz etdilər. Hinta. Hintada deyə əvəz etdilər. Ona görə İbn Qayyim Rəhiməhullah bənzətmə edərək deyir ki, Yahudilərin ə, hitta sözünü hinta ilə əvəz etməsi Əşərilərin istə və sözünü istəv ilə əvəz etməsinə bənzəyir. İndi İmam Nəvə və Rəhiməhullah və İbn Həcər Rəhiməhullahə gələcək kitabları ortadadır. Hansına baxarsanız baxın, bircə yerdə belə əqli nəqlin önünə keçirməyin vacib olduğunu deyib deməyiblər. Heç bir mövzuda əqli nəql önünə keçirməyiblər. 2-ci Əhəd hədislər. İman nəvə və ibnə Həcər nəinki əhəd hədisləri rədd ediblər, əksinə bir çox əqidə məsələlərində əhəd hədisləri dəlil olaraq qəbul ediblər. Dəlil olaraq gətiriblər. Buxorining şərhində Fətul Baridə neçə-neçə ahad -neçə hədislərlə əqidədə istidlal edib İbnə Həcər. Yəni onların qatında ahad ilə mütəvatir eyni pillədə olub. Qaldı üçüncüsü <coughs> təəvil etmək. İsim və sifətləri təəvil etmək. Bəli, İmam Nəvevinin də İbnə Həcər Əl-Əskalaninin də kitablarında təəvil mövcuddur. Amma mütləq üzərə deyil. Bəzən təəvil ediblər. Bəzən sələfün yolu ilə gediblər. Gah onlara, gah bunlara meyl ediblər. Hətta bəzən bu məsələlərdə aşarələrə rəddiya belə veriblər. Hətta İmam Nəveviyə nisbət olunduğu iddia olunan bir əsərdə Cüzün fihi isbatu al-harfi wal-sauti lillah. E, hərflərin, hərfin və səsin Allaha nisbət olunması cüzü hakkında eserde İmam Nevevi rahimehullah Allah, Allah azze ve celle'nin hərflər və səslə danışdığını isbat edir. Aşarələr deyirlər ki, Allah danışır ancaq hərflər və səslə danışmır. Hərflər və səslə danışmağı nəfy edirlər. İmam Nevevi isə burada isbat edir. Yəni Şeyx Əhməd ibn Ömər el-Hazmi Hafizahullah Akidatu'l-Vasıti yənin şərhində bu barədə sual verdikdə buyurur ki, Əhlüssünnə Əşərilərin ən şiddətli yayıldığı bir dövrdə onlara meyl edən bəzi Əhlüssünnə alimlərini üzürlü görüblər. Onlardan biri də İmam Nəvə və İbnə Həcərdir. <coughs> Onların kitablarına baxdıqda sələf bəzi sözləri haqqında bu bidətdir, bu zəlalətlər deyiblər. Ancaq onları bidətçilikdə günahlandırmayıblar. İmam Nəvəvinin Müslim şərhindəki İbn Həcərin Fətul Bari-dəki bəzi ibarələrinə rəddiyyə veriblər. Əksinə elməhli onları əhlüsünnətdən qəbul edərək kitabların oxumağa təşviq ediblər. Əşarilərin mənhecinin əsli əqldir. Ancaq İbn Həcərin əsərlərinə baxdıqda, hansı ki, hədis elmində onu Əmirəl-müəminin adlandırıblar, əhlüsünnətə yaxınlıq əşariliyyəyə yaxınlıqdan daha çoxdur. Yəni əhlüsünnət əqidəsinə daha yaxındır. Əsərlərində sayısız hesabsız sayısız hesabsız sayda İbn Teymiyədən və tələbəsi İbn Qayyim Rəhiməhullahdan nəqlər gətirərək onları dəstəklədiyini görərsən. Hətə Fətul Baridə İbn Teymiyanın kələmlərinə güvənərək bir çox məsələlərdə əşəriləri ayıblamış, ələştirmişdir. Bu ona dəlillət edir ki, İbn Həcərdə əşərilik olsa da üsullarda Əhlüsünnətin məzhəbini qəbul edib furuda əşariliyə meyl edib. Belə halda olan birini əhlüsünnətdən çıxarmağa ehtiyac yoxdur. Odur ki, biz deyirik ki, onlar falan məsələdə əşariliyə meyl ediblər, ancaq birbaşa onlar əşaridir demək doğru deyil. Yəni bu iki imam sırf sələfi əqidəsindəm olub, xeyr. Sırf əşarı mə olub, xeyr. Sələfiliyə əhlüsünnətə daha yaxın olmaqla yanaşı aşarliyə deməylədiblər. Bəzi isim və sifətlərin bəzilərində aşarı etiqadında olublar. Əhlüsünnətin bu iki imam haqqında mövqeyi bundan ibarətdir. Yəni bunu müzakirəyə çıxartmaq, bunun üzərində avam müsəlmanların bir-birilə mübahisə, tartışma etməsi nədir? E, fitnədir, zəlalətdir, doğru bir şey deyil. Yenə də ən doğrusunu Allah bilir, subhanallahi və bihamdih. Əşhadu an la ilaha illa entə estəğfurukə və töbə.